Arxamda gördüyünüz məbəd Yaponiyanın ən böyük Budda məbədidir və bilet almışıq. İndi gedəcəyik onun içində gəzməyə. Oradan kadrlar sizin çəkəcəm. Ay Allah, isti də gəlib burada özünə belə də eləyir. Məbədin həyətinə girməmişdən öncə belə bir yer var. Burada insanlar yaxınlaşır. Həm sudan içirlər, həm də əl üzlərini yuyurlar. Sonra məbədə daxil olurlar. Bura Yaponiyanın ən böyük Budda məbədidir. İnsanlar bura gəlirlər, böyük məbəddə həm dualarını edirlər, həm də görürsünüz. Bura qəpiklər atırlar. Duaları qəbul olunsun. Nəhəng bir məbəddir deyərdim. Nəhəng bir tikilidir. Who do this god? これは Kumokuten. Bu yəni ərazi əvvəldə belə olur. Onu göstərən bir maketdir. Yəni burada göstərir ki, əvvəllər bura belə olub. Mənim məbəd çox istidir, istidən bişirdi. Sağ olsun, bax belə bir sərinliklər var. Bunun sərinliyi, amma dəhşət istidir. Yəni sözün əsl mənasında burada dəhşət istilər var. Burada insanlar arzu tuturlar, niyyət tuturlar və buradan keçirlər. Baxın, indi bu şəxs arzu tutur və həmin arzu qəbulunu buradan keçməyə çalışır. Və bəli, keçdi. Hər kəs onu alqışlayır. Bu da onların daha bir tanrısı demək olar da. Tamonten. Tamonten adı. Mənə deyir, gəl buradan keç. Deyir, gəl buradan keç. Amma nə yalan deyim, mən biraz belə şeylərə inanmıram. Birdən keçə bilmərəm. Ürəyimə pis gələr. Ona görə keçmirəm buradan. Kübra hara gedirsə, oranın əhalisi ilə tanış olur və Kübranın tapdığı təzə dostlar. Bəli, möhtəşəm insanlardır. Daha bir şəxs girib keçə bilmir, cəhd eləyir. Ay Allah, nə məcburdur da, ay Allah, nə məcburdur. Bunlar da onu seyr edirlər. İti də bura narahatdır. İti də cəmaatın üstünə hürür ki, mənim yiyəsin, yiyəm orada qalıb. Ay bala, biz nə yiyirsən? Sən Allah dala qayıt. Əsla bu kəftə keçmişəm, Oo, tamam. Burada daha bir onların tanrısıdır. Adı burada yazılıb. Baxın, oxuyum sizin. Nyorin Kannon. Burada dini inanclara görə əşyalar satılır. Misal üçün, pul istəyirsəniz sizə, uğurçu nəvim sarı rəngdədir, sevgi rəngi qırmızıdır, kartlardır. Hello. Gəlib burada, baxın, belə niyyət edirsiniz, bunlardan yandırırsınız. Arzunuz qəbul olsun. Deməli, məbədin içində də və məbədin çölündə də dini inanclara görə, baxın, belə bir əşyalar satılır. Deməli, baxın, burada marallar belədir. Gəlir, adama yaxınlaşır, onları sağlayırıq. Onlara hətta biz onlara hətta insanlar öyrəşib artıq. Deməli, məbədə girə bilməyənlər, baxın buradan belə məbədi seyr edə bilirlər. Çünki məbədin girişi 800 yendir. 800 yen nə qədər manat edirsə, bu videonun aşağısına qeyd edəcəm.